Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində çox gözəl bir ərazidə, prospekt yola yaxın bir məsafədə sizlərə şəxsi tikili 3 otaqlı, 9 daş kürsülü həyət evi təklifimiz var. Gördüyünüz kimi evimizin belə bir həyəti var. Bir avtomobil yerləşə biləcək həyəti var. Qazı suyu işığı daimidir. Sənədi kupçadır. Ən önəmlisi torpağın da evin də kupçası tam hazırdır. Burada yerləşir hündür zirzəmisi. Gördüyünüz kimi quru hündür zirzəmisi var. Qaz, su, işıq daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evimizin fundamenti beton karkas cütdaşla inşa edilibdir. Bir daha qeyd edirəm, sənədi kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Evin 50 metrliyində məktəb, bağça, ticarət obyektləri, bütün yaşayış obyektləri yerləşir. Evimiz şəxsi tikilidir. İllər öncə inşa olunmuş bir evdir. Sadəcə əmlak sahibi təmiri bir müddət var ki, təmir olunubdur. Bax, burada yerləşir belə bir gözəl qonaq otağı. Qonaq otağı da geniş ölçüdədir. İsitmə sistemi kombidir. Kombi quraşdırılıb hazırdır. Səliqəli təmirlidir, döşəmə laminatdır, heç bir təmirə ehtiyacı yoxdur. Evimiz bir qonaq otağı, iki yataq otağı, mətbəx, sanitar qovşağı və dəhlizdən ibarətdir. Burada yerləşir evimizin belə bir geniş mətbəxi. Mətbəx mebeli quraşdırılır, hazırdır. Çox geniş belə bir mətbəxi var, rahat şəkildə oturmağa yeri də var. Evimiz münasib qiymətə təklif olunur 79 min manata. Real müştəriyə təbii ki, qiymətdə razılıq olacaq. Burada yerləşir ailə yataq otağı. Bu yataq otağı da geniş ölçüdədir. Burada yerləşir sanitar qovşağı. Sanitar qovşağı da aksesuarlar quraşdırılıb hazırdır. Burada isə yerləşir ikinci yataq otağı. Bu yataq otağı da gördüyünüz kimi geniş ölçüdədir. Qazı suyu işığı daimi, küçəsi asfaltdır, dayanacağa, məktəbə, ticarət obyektlərinə çox yaxın bir məsafədə yerləşir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qaz, su, işıq daimi. Sənəd, torpağın da, evin də kupçası tam hazırdır. Dövlət ipotekasına yararlıdır. Evimiz 79 min manata təklif olunur. Real müştəriyə təbii ki, qiymətdə razılıq olacaq.